الدكتور رحمه الله بيقول باب من جلس في المسجد ينتظر الصلاة وفضل المساجد. Sonra rahimehullah buyurur, mən yəni kim məsciddə gözləyir namazı və məscidlərin fəziləti var idi. Burada rahimehullah Abu Hurayra rivayətini gətirir ki, bəs Peyğəmbər sallallahu əleyhi və səlləm mələklər dua eləyir bir-birizə və o vaxta qədər ki, oturmuşsunuz namaz qılan yerdə namazı gözləyirsiniz. Və mələklər deyir ki, Allahım bağışla onu və rəhm et. Dua eləyəmək üçün. Və nə qədər oturub o birisi namazı gözləyərsiniz, sizi namaz qılan sababı kimi yazılacaq. Yəni, birə yer oturub namazı gözləyirsə, elə bir ki, namaz qılan kimi deyil. Və burada göstərir ümumiyyətlə namazı gözləməyin fəzilətin. Mələklər dua eləyir. Və mələklərin duası inşallah qabuldur. Çünki mələklər günah eləməzlər. Allah subhanahu nə əmr edib, onu eləyərlər. Və ümumiyyətlə, fəzilət əmri göstərir ki, bir namazı gözləmək. Yəni, qılıb, o birisi namazı gözləmək. Və namaza biraz tez gəlib, namazın vaxtını gözləmək. Bunun təbii fəziləti o namaz vaxtı gələndən əfzəldir. Və sonra həmən babda başqa rivayət gətirir. O da yenə Əbu Hüreyra rivayətinin. O da deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, 7 nəfər qiyamət günü Allah subhanahu təala kölgəsi altında olacaq. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, 7 nəfər kimdir? Birincisi deyir, adil imam. Və sonra cavan, hansı ki Allahın ibadətində olan cavan, cavanlığın Allahın ibadətinə keçirər. Başqa şeylə yox. Və həmçinin o adam kölgə altında olacaq ki, qəlbi bağlıdır məsidlə. Yəni, şahid budur. Qəlbi bağlıdır məsidlə. Yəni, daimi məsiddədir. Daimi məsiddə, namazdanı məsiddə gəlir. Və həmçinin onlardan da biri iki nəfər müsəlmanlar hansı ki, Allaha görə bir-birlərini sevirlər. Və biri də onlardan biri də odur ki, bir gözəl qadın onu çağıracaq ki, onunla zina eləsin. Və lakin o da deyəcək, mən Allahdan qorxuram. Allah qorxusu saxlayacaq onu, qolu. Və gedməyəcək zinaya. Və biri də o olacaq. Və həmçinin biri də odur ki, sədəqə verəndə sol əlinin xəbəri olmur, sağ əli neynir. Yəni, o, bu mümkün deyil. Lakin burada yəni, göstərir, ixlas, yəni, həddini artıq güclü olmalıdır sədəqə verəndə ki, görməsin, heç keçir və ya bilməsin. Və həmsinin o adam, o kişi ki, təkilikdə Allah qorxusundan, Allah zikr edəndə gözləri yaşarar. Və bu 7 nəfər deyən ki, qiyamət günü o kölgənin altında olacaqlar. Və Buxari burada gətirməyində bu hədisinin məqsədi odur ki, burada hədisi üstündə keçdi ki, o kişi ki, hansı ki, qəlbi məsidlə bağlıdır. Və bu məsidin fəzilətidir. Cəmaat namazın fəzilətidir. Ki, insan o Allahın kölgəsinin altına salınlardan, əməllərdən biridir. Məsidə gəlmək, cəmaat namazı məsidə qılmaq. Və sonra burada yenə Ənəs ibn-i Məlikin rivayətini gətirir və Peyğəmbər sallallahu əleyhi və səlləm deyirlər ki, Ənəsdən soruşurlar ki, Peyğəmbər sallallahu əleyhi və səlləm üzüyü götürmüşdü, üzüyü əlinə taxmağa. Və Ənəs deyir ki, bəli, Peyğəmbər sallallahu əleyhi və səlləm üzüyü götürmüşdü və bir gün sonra cavab verir ki, bu cür, bəs bir gün işə namazını oturmuşduq, biraz işə namazı gecikdi. Yəni, Rasul sallallahu əleyhi və səlləm biraz gec gəldi. Və namazdan sonra dedi ki, bəs siz elə vaxta qıldınız ki, hamı artıq qılıb yatmışdı, ki, siz namazı gözlədiniz, siz elə namaz qılan kimi idiniz. Yəni, burada rəhmə Allah göstərir ki, namazı gözləmək, namazı qılmaq kimi deyil. O cür fəzilət yazılır. Həmçə mələklər dua edir o qulsun. Və amma üzüyü söhbəti, Buxari inşallah libas babında, libas kitabında danışacaq o məsələdən Peyğəmbər sallallahu əleyhi və səlləm üzüyü barədə. Və sonra başqa məsələyə keçir. O da məsciddə gəlməyin fəziləti və s.
Kolay olsun inşallah gelen derslerimize. Allah bilir.